Hak öz yerini alacak, başka cürü olabilmez. Olabilmez. İtkin düşen letafeti niyə əmsinin həyat yoldaşından başqa heç kim axtarmır? Məktub yazıb qoyub ki, mən gedirəm anamla atamın yanına ölməyə. Qadının evdən gedərkən qoyduğu məktub artıq təsir dairəsindədir. Bunun altında başqa şeylər də yata bilər. Bu məktub yazıla da bilər. Lətafətin iki səhifəli etirafında kimlərin adları çəkilir? Təsir dairəsi sabah saat 16'da Xəzərdə.